Salam, hər vaxt xeyir olsun. Parkla üzbəüz küçədə, yola yaxın belə bir 3 otaqlı 2 mərtəbəli həyət ev satılır. Biz hazırda evin qabağındayıq, küçəsindəyik. Bura küçəsidir. Biz daxil oluruq evin həyətinə. Həyəti balacadır. Kiçik həyəti var. Kombi platforması yeri var. Biz daxil oluruq evin içərisinə. 2 mərtəbəli 3 otaqdır. Bura mətbəxidir. Döşəməsi istipoldur. Bura bir otaqdır. İki daşdan tikilib və sanitar qovşağıdır. Biz daxil oluruq ikinci mərtəbəyə. İkinci mərtəbədə iki otaq, birinci mərtəbədə bir otaq. Üç otaqdan ibarətdir. Parka yaxındır. Bu bir otaqdır. Döşəməsi laminatdır. Kombi sistemi yerləri qoyulub. Bu da ikinci otaqdır. Üç otaqdan ibarətdir. Dediyim kimi sənəd bələdiyyənin qiymət kağızıdır. Start qiyməti 75 min manatdır. Endirim olacaq. Diqqətinizə çox sağ olun. Kanala abunə olmağı unutmayın.